Gələmlər. Balaca bir qutuda 6 dənə gələm yaşayırdı. Onlar dostu gedib yan-bayan iş görürdülər. Ən çox qara gələm işləyirdi. Bir az qırmızı, göy, yaşıl və sarı. Onların arasında ağ gələm var idi. Bax, onunla da bu hadisə bağlıdır. Ən az onu istifadə edirdilər və çox vaxt heç qutudan çıxartmadılar. Ağ gələmin hər dəfə keyfi pozulurdu. O fikirləşirdi. Mən heç kimə lazım deyiləm. Məni heç kim istəmir. Mənim pis xasiyyətim var. Mənə fikir verən yoxdur. Mənim dostlarım hər gün işləyirlər. Amma mən hələ də gözləyirəm. Mən lazımsız gələməm deyir, elə ağlayırdı ki, qutu islandı. Amma bir gün gələmlər işləyən yerə qara vərəqlər gətirdilər. Bugünə qədər ağ vərəqlərdən istifadə olunduğuna görə, rəngli gələmlərdən istifadə edirdilər. O gündən ağ gələm oldu lazımlı gələm. Yalnız onunla qara vərəqlərdə yazanda rahat görünürdü. Ağ gələm sevinirdi. Çalışırdı qəşən çəksin xətləri, yumşaq və düz. Həmişə hazırdı işləməyə, həm gecə, həm gündüz. Dostları ona görə sevinirdilər. Onu dəstəkləyirdilər. Çünki görürdülər ki, o xoşbəxtdir və bu onlara xoş idi. Günlər keçirdi və yalnız ağ gələm işləyirdi. Qalan gələmlər istirahat edirdilər və başladılar darıxmağa. Amma ağ gələm çox yorulurdu və heç dostları ilə danışmağa gücü qalmadı. Və bu zaman hamı hər şeyi başa düşdü. Ağ gələm başa düşdü ki, heç vaxt ümidi itirmək lazım deyil. Çünki bir vaxt gələcək və sən öz bacarığını və məharətini göstərəcəksən. Onunsa dostları rəngli gələmlər başa düşürdülər ki, necə onların dostu ağ gələm qutuda işsiz qalanda ona pis idi. O gündən qara, ağ, sarı, qırmızı, göy və yaşıl gələm bir az da bərk dostlaşdılar və bir-birlərini çətin vaxtlarda dəstəkləyirdilər. Bir-birlərinə xoş sözləri deməyi unutmurdular və bir-birlərinin yaxşı xüsusiyyətlərini yada salırdılar. Hər birisi bilirdi ki, onlar əvəz edilməzdir və dostlarına çox lazımdılar.